dünya xalqları necə azad olur diktaturalardan və yaxud da diktaturları ümumiyyətlə istəmədiyi bir hakimiyyətdən necə azad olur, bunun bir yolu var. Siyasi təşkilatlanır, həmin təşkilat qarşıya qoyulan vəzifələri yerinə yetirir. Təşkilat olmayan yerdə xalq heç vaxt nailiyyət əldə edə bilmir. Bugün Azərbaycanda hökumət imkan vermir axı Sərdar bəy. Elə şey yoxdur. Elə şey yoxdur. Hökumət hər şey əgər hökumət hər şey sizə imkan verir, demək bu hökumət dünyada Tayyip Ərəbovun demokratik bir hökumətdir da. Kimzadın nə demişdi? Onun imkanının səncə bir partiya üzv olmaq o nə dəxli var? Həmkarlar təşkilatı yaratmaq o nə dəxli ki, sən indi hökumət imkan vermirsə bəs küçənizə çıxarsan. Kör təbii. Sən deməli siyasi partiyalarda gəlib nizamlı bir mübarizə aparmırsan ki, hökumət icazə vermir. Amma hökumətin silah əlində təqib elədiyi bir hərəkatı düzgün bir yol hesab edirsən. Səncə bir insan bu nizamlı, sakit bir yolla gedə bilməyən bir insan elə bir təhlükəli yolda gedə bilərmi? Yox. Hə, o yolda nə zaman o yol başlayış düşməyə? Dediyim kimi, ya xarici dövlətlər istəyər ki, o şey eləsin, ya da hakimiyyətdə olan elitdə. Uzun müddət Azərbaycanda, İsmailıda, Qubada, Mingəçevirdə, Gəncədə, bəzi şəhərlərdə ixtişaşlar duyadıza gəlir. Quba İcra Hakimiyyəti binası yandırdılar. 2016-cı ildə də eyni bu qiymət artımı ilə bağlı. Bunu kim eləmişdi? Bunu absolut mu? İcra başçılarının müavinləri eləmişdi, üzr istəyirəm. Demişdilər ki, sabah filan vaxtı gəlin filan yerdə icra başçısını topal şəkildə öz etirazınızı bildirin. Orada icra başçısı dəyişdirməsindən klanlar, hakimiyyətdə olan klanlar, bir-birinə müharibə varan klanlar. Bu klan gedib, o birisi klan, oradakı o deputat ki tutdular, ha, şeydə xaçmazdı. Orada da həmin klan davası idi. Ayrı-ayrı qrupların bir-birinə qarşı mübarizəsidir. Bunu Azərbaycanda adi küçədəki uşaq da bilir. Xalq ixtişaşları belə baş vermir ki, xalq etirazları belə baş vermir ki. Yəni, əgər siz istəyirsiniz ki, Azərbaycanda bu cürə olmasın, yəni baxın, Xankəndi iqtisadi zonasına Rus qoşunları gəlib, biz bilirik ki, istiqlaliyyətimiz və müstəqilliyimiz nə qədər təhlükədə düşür. Azərbaycanda mən həmişə deyirdim, ha, Rusiyanın əli ilə hakimiyyətə gəlmək xalqa xəyanətdir və yaxud da dəfələrlə demiş, biz elə bir mübarizə aparmalıdır ki, xarici qoşunların intervensiyasına imkan vermir. Qazaxıstanda o hadisələri kim törədibsə, bəhrəsində o gördü. Görsənən budur ki, Rusiya Qazaxıstana girmək istəyirdi. Onun üçün Qazaxıstana girməsi bir zəmin lazımdır. Həm burada hörmətli televizyon tamaşaçılar deyəcək, bə bu korrupsiya nə, tayfa baz, nə bilim, nə, Nazarbayev rejiminə heç gün, əlbəttə günahı var. Rusiya bu zəmindən istifadə edir. Ona görə də bir ölkəni işğal eləmək istəyən, bir ölkənin daxili işlərinə qarışmaq istəyən xarici dövlətdə həmişə orada çalışırlar ki, hakim elitdə daha ağır şərtlərindən fəaliyyət göstərsin, xalqa qarşı daha zid siyasətə basın. Baxın, bir canlı sübut deyim sizə. Amerikanın İraqdakı səfiri Səddam Hüseynə məsləhət görmüşdü ki, Kuveyti işğal elə. Kuveyt ki, balaca bir dövlətin, bilirsiniz, əvvəlcə İraqın tərkibində olurdu. Nəyə ehtiyac var? Və Səddam Hüseyn belə fikirlər ki, Amerika mənə dəstək verir, gedim Kuveyti işğal edim. Getdi Kuveyti işğal elədi, Amerika bunu bəhan elədi, Səddam Hüseynə də məhv elədi İraq dövlətində. Çünki niyə? Biz zəmin lazımdır. Bəzən o zəmin əgər o oradakı hakimiyyət yaradırsa, lap yaxşı. Yaradmırsa, ona kömək eləyir ki, bu zəmini yara. Yəni, Qazaxıstanda Rusiya üçün bu zəmini Qazaq hakimiyyəti yaratdı. Rusuldan Nazarbayev nə qədər türkçülü istiqamada, milli istiqamada, dövlətçi hərəkət edirdisə, bir o qədər də xalqa yönəli yanlış siyasət var. Bu tayfabazlıq Qazaxıstanda, mən Qazaxıstanda qohumlarımız var, tez-tez gedib gəlirik, onlar bizə qeyri-adi dərəcədə xalqda bir narazılıq yaradır. Ancaq bir tayfanın adamları, birisi 16 milyonluq bir ölkə, dünyanın ən zəngin bir ölkəsi, dünyada ən böyük uran ehtiyatları Qazaxıstandadır. Birisi burada təhsilən elə, bu bizim hörmət tezitəm elə bilir ki, söhbət burada elə qazın qiymətidir. Burada strateji xammala sahib çıxmaq söhbəti gedir. Burada Trasseka üzərində nəzarətdən söhbət gedir. Burada böyük bir yeni dünyəvi təşkilatın yaranmasının qarşısını almaq. Bu Qazaxıstan hadisəsi o qədər Rusiya üçün əhəmiyyətli, uzağa gedən, ən qədər xeyir verən bir hadisədir ki, Putin Rusiyanın yarısını satsaydı da bu nailiyyətləri əldə edə bilməyəcək. Baxın, görün, nə gözəl asanlığına bütün bu məsələləri əldə elədirlər.
Təşəkkür edirik Sərdar bəy. Dəyərli izləyicilərimiz bizi sosial şəbəkələr üzərindən, YouTube platforması üzərindən 3000-dən bir qədər çox insan izləyir. Yayımızı bəyənib paylaşmağı, kanalımıza abunə olmağınızı xahiş edirik. Bizim Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Carlıoğlu ilə müzakirəmiz davam etməkdədir. Sərdar bəy, çox necə deyirlər, püf nöqtələrə toxundunuz siz. Bax bu zəmin yaratmaq deyirsiniz. Eyni zəmin 30 ildə Azərbaycanda eyni idarəçilik davam eləyir. İndi siz deyirsiniz, bu əlbəttə ağır iqtisadi şərtlərin bu dəyişikliklərə təsiri yoxdur, amma istənilən halda sosial şəbəkələr üzərindən Azərbaycan xalqı illərdir, amma son bir neçə gündə bu son qiymət artımından sonra daha belə necə edirlər, total formada öz etirazlarını sosial şəbəkələr üzərindən bildirməkdədirlər. Azərbaycana gələk, son qiymət artımlarına gələk, Azərbaycanda bu qiyməti artıranlar, Azərbaycan xalqının azad seçki hüququnu tanımayanlar, illərdir Azərbaycan xalqının hüquqlarını pozanlar, niyə görə bax sabah üçün o siz deyən zəmini Rusiya üçün yaradırlar? Ki özü də Rusiyanın burada imkanları daha çoxdur, çünki Rusiya gəlib oturub bizim Qarabağda. Bilirsiniz, Ruslan bəy, hakimiyyət elə bir şeydir ki, insanları çortaldır. Dünənə qədər aciz, avara, bir qorxaq bir adam bir dənə kürsüyə gəlir oturur, dönür olur əcdaha. Dönür olub qeyri-adi dərəcədə böyük bir şəxsiyyət. Elə bir misal götürür Azərbaycan iqtidarında. Dünənə qədər şofir olan bir adam gəlib bir sokarın prezidenti olub Azərbaycanın ağasına çevrilir. Və yaxud da məsələn danışanda adını düz deyə, öz adını düz deyə bilməyən adam gəlib bir dövlət vəzifəsində durubdur. Elə bilir ki, bütün dünya bunundur. Bu hakimiyyətin bu cürə insanı arxaya salmaq, körtətmək bir xüsusiyyəti var ki, adam vəzifədə olanda ona elə gəlir ki, doğrudan da o əbədi hakimiyyətdə qalacaq. Mənim yadıma gəlir Həfəz Elçi bəy hakimiyyətinin yıxılmasına bir-iki ay qalmış. Prezident aparatında olaq işləyən bizim bir dostum. Adını çəkməyəcəm, çünki biraz elə səmimi adam da etiraf eləməz ki, mən onu belə olur. Prezident aparatında mən onunla söhbət elədim, Elçi bəylə görüşəcəkdim. Elçi bəyin müşaviri idi adam. Dedim ki, bəs vəziyyət olduqca sizi yıxacaqlar, yəni sizin hakimiyyəti yıxacaqlar. Mənə dedi ki, gəl bura, bax, bunun kabinetində 6-cı mərtəbədə, 8-ci mərtəbədə yadınır. Gəldim, prezident, o prezident aparatın bilirsin, binanın qabağını çəkdi, pəncərəyə qoydu. Dedim, bax, küçədə nə görsən? Baxıram, heç kəs yoxdur. İncəsənət muzeyi tərəfinə, maşından dedim, heç kəs yoxdur. Deyib, bizi kim yıxacaq? Dedim, sən elə bilirsən ki, sizin yıxılmağınız prezident aparatın qabağında olacaq. Dedim, sən git Gəncəyə, get rayonlara, get bax gör, Naxçıvanda hansı işlər aparılır. Sən bu prezident aparatın qabağında cəmaat gəlməyib deyən, səni yıxan olmayacaq. İnsanlar bəzən o cürə prezident aparatında oturub, kütlənin baxanda görünür ki, hər şey sakin, düşünür ki, yox, biz heç kəs yıxa bilməz. Amma hakimiyyətlərin yıxılması o cürə başlamır ki, hakimiyyətlər birinci insanların şuurundan, ikinci qəlblərindən yıxılır. Ondan sonra onun yıxılması hansısa bir kiçicik bir qığılcamdan asılı olur. Bu baxımdan mən Azərbaycanda, əgər Azərbaycanda söhbət edirsə, Qazaxıstan variantının, Ərəb baharının, qətə əleyhinəm çünki bu vətənə xəyanətdir. Qazaxıstan baxacaq da Qazaxıstan başına onu gətirəcəklər. Yəni, xarici qüvvələrin intervensiyası da gətirib çıxar. Məsələn, hökumət onu özünü qorumaq üçün Rus qoşunundan dəvət edib Tokayev düzdürmü? Bəs Qazaxıstanda o milli suverenlik tərəfdarlar, müstəqillik tərəfdarlar hansı mövqeyi nümayiş edir? Orca Süleymanov nə dedi Qazaxıstanda hadisələrin bağlı? Siz dediniz Qazaxların da səhvi var. Bunu qeyd edirdiniz siz bayaqları. Deyirəm ki, o hadisəni dediyimizdə elədir ən böyük səhv ondan ibarət ki, zəmin hazırladılar ki, xarici qüvvətə ixşət törəsin. İxşət törətməncə səbəb olmalıdır da. Bunun ən asan səbəblərindən biri iqtisadi vəziyyətdir. İşsizlik, yoxsulluq, kasıbçılıq, bağlaşma.